hamısını ürəyimdə qoydu, getdi mənim balam. Arzu etmədi. Şəhid oldu mənim balam. Yetimliyi ilə saxladım, böyüttüm. Şəhid oldu mənim. Göz yaşlı qoydu məni. Vüsal Xəyyəmoğlu Mahmudov 2-ci Qarabağ müharibəsində döyüşmüş 2783 şəhiddən biridir. O, 2002-ci ildə Şabran rayonunda anadan olub. 2-ci Qarabağ müharibəsində oktyabrın 2-si Goranboy istiqamətində şəhid olub. Vüsalın anası əqli qüsurludur, onun nənə və babası böyüdüb. Kanal 13-ə danışan şəhidin nənəsi Nəcmə Əliyeva deyir ki, təki vətən sağ olsun. İşdəydim, işdən xəbər gəldi ki, uşağının nəvəniz şəhid olub. Yani ben de geldim, gözlerim altı geldi, özü yok, dayısı gidip getirdi ondan sonra. Onun için şahımcılar, torpağ üstüne gidip de şehit olup bayrağı. Sevirdi şehitliği, gitsin vətən yolunda. Vətən yolunda gidip şehit olup gelsin nenede. İlk kelime, ben de alınca ağlama. Dedim ağlamıram, ay bir saat, git gel şehit sana. Arzum budur ki, ben gelince anamı sağaltayım, yaxşı sağaltacağım. Arzum yüreğimde koydu, getti benim balam. Arzu etmedi. Şehit oldu benim balam. Yetimliğiyle sakladım, büyüttüm. Şehit oldu beni. Göz yaşlı koydu beni yollarda. Nevem. Vətən sağ olsun. Vətən sağ olsun. Başım olsun. Torpaq yolunda yetip de balam. Arzusuna yetip balam. Benimle danıştı, neyle ne? Azerbaycan'ı almış o. Dedim, ay valla Azerbaycan yok, dedi, torpaqlarımızı almış o. Demek ki, yaxşı nene. Anamla mağayt ol, özümle mağayt ol. Ölsem, bil ki, şehit olmuşam, gelmişim üstüme. Bil kelmem onu dedi, bana daha danışmadı bana. Gördüm, seher haber çıktı, ikisi. İkisi seher seher. 8:30'da benim haberi geldi. Ki, şehit olup, ne bileyim. Bayrağı sevən uşağım idi mənim. Bayrağı çox sevir uşağım mənim. Torbalı çox sevir.